Başlayaq. Başlayırıq. Xatirə yaxşı müğənnidir, yaxşı anadır, yoxsa yaxşı həyat yoldaşı? Yaman yerdə axşamladı. Yaxşı müğənni. Xatirə, kimin üçün yaxşı xatirə olub? Kimin üçün pis xatirə? Mən onu mən deyə bilmərəm, axı, mən oradan bilim. Təxmini. Yox, təxmini. Mən özümü tərifləyəcəm, deyəcəm ki, ay belə, mən yaxşıyam. Yaxşı, bəlkə xatirə pis, yaddaşlarda nə ilə qalacaq? Mən onu nə bilim, mahnılarımla, ay, sağ ol. Qalmaqallarımla. Qadın deyirsiniz ki, demirsiniz, qadın mənəm, jest olunmalıdır deyəndən sonra kimlər sənə jest etdi? Yox, o başqa bir yerdə idi. Orada mən 72 saat yatmamışdım. Yox, bax, ümumiyyətlə, jest edənlər... Orada da məndən jest gözləyirdilər. Mən deyirdim ki, yəni mənə olunmalıdır. Sizə orada jest edənlər çoxdur mu? Əlbəttə. Xatirənin nəyi ağırdı? Sənəti, xasiyyəti, yoxsa daşı? Daşı. Kim başına düşür, tez-tez? Nə bilim. Xatirə bu sənətə necə gəlib? Pul tökərək, dil tökərək, yoxsa alın təri tökərək? Alın təri. Əziyyət, əzab. Sonra birisi sual. Xatirə İslam oxuyanda nə deyirlər? Zalim qızı, görün necə oxuyur. Kişinin qızı bacarır da. Bərək Allah ustadına. Can, Allah rəhmət Hasına eləsin. Deyirlər. Allah rəhmət eləsin İslam müəllimə. Arada bir də görürsünüz, başqa söhbətlər də olanda. Aha. Tutalım, məsələn, bu stəkanı buradan götürdü, bura qoydu, paltarının yaxası açıldı. Cürbəcür qalmaqallar olanda da hələ bugünə kimi fikir vermişəm ki, heç kim oxumağım haqqında bir şey demir. Heç vaxt deməyib də. Yəni pis mənada deməyib. O mənə sevindirici gəlir. Yəni mənə çox hansı? Xoş gəlir. Kişinin qızı basarır da, bərək Allah ustadına, yoxsa gör necə oxuyur. Nə bilim. Yəqin ki, ustadımı deyərlər də. Sən qulağı bağla, mən sənə bir söz deyəcəm. Qulağımı bağla. Qulağımı bağlamasa mikrofonu bağlasın. Bağlayın. Da elə demədi. Zalim. Mən xalqdan söz gizlədə bilmərəm. Nə danışırsan sən? Aydındım. Yaxşı. Həyatda bu üç mıdan versələr, mıdan versələr, hansı? Gələcəklər. Xatirə xanım, buna bir 50 minə bir... Yox, mən möhürüm, işləri mənlikdir. Niyə vuracaq möhür? Ay qız, əlin pulla oynayacaq. Yox, istəmirəm. Möhür vuracaqsan. Yox. Çünki onun ağırı sonra elə saxta sənətlərə möhür vurarsan, sonra olarsan... Mən möhür istəmirəm. Düşərsən dama. Dostlar, verin də ikili planda verim. Xatirənin ən böyük qorxusu nədir? Mənim ən böyük, belə qorxaq adam deyiləm əslində. Amma özümün, necə deyərlər, müəyyən işlər var da, tutalım, onları mən heç vaxt bölüşməyi xoşlamıram. İnsanlar niyə bilməlidir ki, mən qorxduğum yer nədir? Var, onu deməzsən. Əlbəttə, müəyyən şeylər var. Qız övladın olmağını istəyərsən, qəşə tutduq mutluq qız olur. Çox istəyirəm, zar, çox. Rəhmətlik, vaxt keçdi, olsun da bir dənə qız.